Azərbaycan tərəfindən bir sıra çox mühüm məqamların, faktların üzə çıxarılması və Ermənistanın faşizm üzünün göstərilməsi həm də türk dilli ölkələrin əməkdaşlıq şurasına üzv olan dövlətlərin maraqlarına cavab verir. Bütün sübut və faktları isə Prezident İlham Əliyev şuranın onlayn keçirilmiş qeyri-formal zirvə toplantısında çıxışı zamanı üz dövlətlərin diqqətinə çatdırıb. Bu özü özlüyündə o deməkdir ki, bax bu sındırılmış, vəhşicəsinə məhv olunmuş tarixi abidələrimiz, müsəlman abidələrimiz, türk tarixi abidələrimiz demək olar ki, bu Ermənistanın faşizm əməllərin nəticəsində məhv olub, yerlə yeksan olub. Bax, bunu əlbəttə ki, bütün türk şurasının üzvləri bilməli idi, bilirlər. Və ən maraqlısı budur ki, və ən demək olar ki, önəmli bir məqam ondan ibarətdir ki, bu türk dünyasının dövlət başçıları Azərbaycanı dəstəkləyir. Həm Azərbaycanın ədalətli mübarizəsini dəstəkləyir, həm bu istiqamətdə gedən proseslərə dəstək verərək bizim ərazi bütövlüyümüzü tanıyır və dəstəkləyir və eyni zamanda bu dövlətlərin prezidentləri, başçıları yenidən Azərbaycana dəstək verdilər. Yenidən Azərbaycanın haqq işini dəstəklədilər. Eyni zamanda sammitin iştirakçıları, dövlət başçıları onu da görür ki, Azərbaycan müsəlman məscidlərin dağıdılmasını üzə çıxardaraq bizim tarixi o İslam abidələrimizi məhv etməsi barəsində deməli belə bir mövqe tutması tək Azərbaycanın maraqlarına deyil, bütün İslam aləminə bir demək olar ki, təpkidir. Bu təhqirdir. Politoloq Fikrət Sadıxov sonda qeyd etdi ki, erməni faşizminə qarşı türk dövlətləri birgə mübarizə aparmalıdır.